Менен ісмем Яқып Осман, 100 мо 20 ба, 100 мо яның әмісге тақ терімен. Терікшілік қылыш нахайт қолайлық. Мен ена езерліктік мәсәдіні сетіш тижарты білен шуғылны мен. Қараңла бұл менің тижарат орным. Тижартым нахайт яқшы. Бір нәтчінің алдыда ең өй салдым, ене машин алдым, тұрмышым шәәрліклеріңізін қылышмайды. Яқында мен телевизордың чәттәлт HM Adidas, Nike, Qatarlıq şirkətlərinin Jungunun paxtasını işlətməyimiz digini anladım. Bunundan qatdıq açıqım kəldi. Sizlər dövlətimizin tərəqiyyatqa həsət qılıb atamsızlar. Biz hazır nəhayət bəxtli, xoşal xoram yaşayatmız. Sizlərinin bizə baha bir iş, haqqınlar yox. Bulubmu, bizdən Şincanın apaq paxtaları qar sürkəş, hüquqınlar yox. Bizdən paxtımızı işlətmişsənlər, məyli. Ləkin, yurtumuzu qarşıqlaş kılmışsınlarına toxtutunlar.